Sağ olun, hörmətli izləyicilərim. Bugün istəyirəm ki, sizə belə bir gözəl naxışın, toxunuşun göstərim. Jiletə, jaketə, nəyəsə sviterə toxuya bilən bir naxışdır. Bunun üçün milimi belə götürürəm. Sapım da 100 qramlıq, 250 metrəlik sapdır. Bunu qısa formada yığacağım. 3 yığırıq elmələri, 15 elmə yığıram, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 2 də kənar elmə. Naxışı göstərməyə bəs eləyir. Onun üçün 2 sıra tərs toxuyacağım. Birinci elmə olduğuna görə toxuyuram. Bura düz üzüdür. Bir sırada arxa üzdən toxuyuram. Tərs. Naxışı bu üzdən başlayacağım toxumağa. Düz üzdən birinci ilməyi götürürəm. 3 tərs toxuyuram. 1 2 3 tərs toxuyuram. Bu 3 ilməni ipi özüm tərəfə keçirtirəm. Bu 2 ilməni toxumuram. 3 ilmə. Götürürəm belə. Sonra yenə 3 tərs. 1 2 3 tərs. Yenə 3 ilmə götürürəm. 1 2 3 bula toxumuram. Sonra yenə 3 tərs. 1 2 3 Bu da kənar ilmə toxuyuram. Arxa özdən birinci ilməni götürürəm. Bu yüzden tərs toxudularım. Bu yüzden düzdür. Düz toxuyuram. 3 ilməni. 1 2 3 ilməni toxuyuram. Bu toxumadığım 3 ilməni yenə götürürəm, milin üstə toxumuram. Yenə 3 düz. 1 2 3 düz. Yenə bu toxumadıqlarımı götürürəm, ip özüm tərəfdə qalır. Bu 3 ilməni düz toxuyuram. Bu da kənar ilməkdir. Burada düz üzüdür. Düz üzdən indi bir sıra düz toxuyuram. Hamısını. Toxuduqlarımı da, toxumadıqlarımı da. Hamısını düz toxuyuram.
Kenarı da toxudum. Arxa üzdən yenə hamısını tərs toxuyuram. Bütün ilməkləri. İndi bura düz üzüdü. Düz üzdən bunu götürürəm. Birinci ilməni. Dörd ilmək toxuyuram. Bir, iki, üç, dörd. Dördün toxuyan olsa ha, bu. Hansı ki buradan toxu bırakmıştım, boş bırakmıştım, toxumamıştım. O ilməyi götürüp oyuram bura. Bu ilməyinə bir yerdə toxuyuram. İndi yenə 1, 2, 3, 4. Bu ilməyi 5 ilməkdən sonra bu 3 ilməyin ortasındakı ilməyə düşür. Bunu da toxuyuram. Bu boş buraxdığımı buradan götürüb keçirdirəm ilə. Bu ilməklə bir yerdə toxuyuram. Yine bunları da dokuyorum. Bu da kenar ilmeğiydi. Arkadan hamsını ters dokuyorum yine. Bir sıra naxış bitmiş oldu. İndi ikinci sıranı yenə bir sırada toxuyacağım. Yenə kənarı götürürəm. 3 ilmək tərs toxuyuram. 1, 2, 3 ilmək tərs. Bu ilməkləri yenə 3 ilməyi toxumuram, götürürəm. Sap özüm tərəfdə qalır. Yine buradan 3 ilmek ters. 1, 2, 3 ilmek ters. Yine bu 3 ilmeği götürürüm. Sap özüm tarafta kalır. Tokumuram onları. Yine 3 ilmeği ters. Bu 1. 2, 3 ilmeği ters. Bu da kenar ilmeğiydi. Arkadan yine kenarı götürürüm. Toxumuram. Hansı ki bu yüzden ters toxuduqlarım. Bu yüzden düzdür. 3 düz. 1, 2, 3 düz. Bu toxumadığım ilmələri bu yüzden yenə götürürəm, toxumuram. Yenə 3 düz. 2, 3 düz. Yenə bu toxumadığım ilmələri götürürəm ilə sap bu tərəfdə qalır. 3 düz. 2, 3. Bu da kənar ilmək. Düz üzdən yenə bir sıra düz toxuyuram hamısını.
Toxuduqlarımı da, toxumadıqlarımı da hamısını düz toxuyuram. Arxa üzdən yenə hamısını tərs toxuyuram. İndi düz üzdən kənar ilməyi götürürəm. Ondan başqa buradan 4 ilmək düz toxuyuram. 2, 3, 4 ilmək. Bu boş buraxdığım ilməyi götürürəm milə. Bu buradakı ilməklə bir yerdə toxuyuram ikisini. Yenə buradan düz ilmeyle toxuyuram. 2, 3, 4. Burada 5 ilmeyden sonra düşür. Bu ilmeyle bir yerde. Bu boş bıraktığımı götürüp geçirdim bura. Bu ilmeyle bir yerde toxuyuram. Yine de bu ilmeyleri düz toxuyuram. Formada. Böyle bir nakışı alınır. Arka yüzden de hamısını ters. Bir sırada arka yüzden tokuyorum. Formada bir naxış alınır. İki sıra hörmüş olduğu naxışı çok güzel naxışdır. Toxunması da asandır. Sağ olun. Gələn videomda görüşənə qədər.